tanımadınız. Yok. Siz mənə ibtidai sinifdə dərs deyirsiniz. İndi nə işə baxırsınız? Mən də müəllim işləyirəm. Müəllim olmağına nə səbəb oldu? Nə yox, kim? Siz. Maraqlıdır. Mən nəyin əmişəm ki? Xatıramırsınız? Yox. Bir gün uşaqlardan biri qolunda gözəl bir saatla dərsə gəldi. Belə bir saat arzum idi. Ona görə də fürsət düşən kimi onu götürdüm. Uşaq gözü yaşlı sizə oğurluqdan şikayət elədi. Siz də dediniz ki, saatı kim götürürsə zəhmət olmasa qaytarsın. Utandım. Amma saatdan da əl çəkə bilmədim. Ona görə də boynumu almadım. Qapını kilitləyib hamımızı bir-bir sıraya düzdürüz. Bütün ciblərinizi yoxlayacağım. Amma bir şərtlə. Gözlərinizi yumacaqsınız. Dediyinizi elədik. Ömrümün ən utanc verici anı idi. Saatı cibimdən çıxardıqda dayanmadınız. Cərgənin sonuna kimi getdiniz. Sonra da dediniz uşaqlar, hər şey qaydasındadır. Yerimizə qayıda bilərsiniz. Saatı sahibinə qaytardınız və bu hadisə haqqında daha danışmadınız. Həmin gün namusumu və ruhumu xilas edirdiniz. Məni oğru, yalancı, dəyərsiz bir uşaq kimi ləkələmədiniz. Bu haqda mənimlə heç kəlmə də kəsmədiniz. Zaman keçdikcə səbəbini anladım. Çünki əsl müəllim olaraq gənc, hələ formalaşmamış bir uşağın ləyaqətini ləkələmək istəmədiniz. Buna görə də müəllim oldum. Bu gün məni tanıdısa, həmin o hadisədə də mənə xatırlamışsınız, düzdür? İş orasındadır ki, mən də cibləri gözlərimi yumub axtarırdım.